Bu isti havada halal çörək qazanan, evinə halal çörək aparan, əziyyət çəkən, kim hansı işi görürsə, harda bu dəqiqə işdədirsə, Allah hamısını qorusun, işiniz avand olsun, salam olsun, gözəl insanlar. Şair gözəl yazıb deyir, uyma var dövlətə, aldanma zərə. Nə xoşdur çalışıb batasan tərə. Dözər ağrılara, işgəncələrə, kişi qəpiklərə satılmaz oğlum. Yaşa özün kimi, öl özün kimi, yaltaqdan şərəfsiz ad olmaz oğlum. Dartılma əllərdə sən rezin kimi, yırtıq səhənglərə su dolmaz oğlum. Bunu sırğı ilə qulağından as, kölgədə yatanın heç vaxt kölgəsi olmaz. Hər gülgəz Abbasın gülgəzi olmaz. Hər sevən ürəkdə od olmaz oğlum. Talanan ömrümə heyfdir heyf. Yaşadım dərdimi əynimə geyib. Bunu Fazil demir, atalar deyib. Namərd çörəyində dad olmaz oğlum. Dad olmaz. Vallah namərd çörəyində dad olmaz. Kölgədə yatanın kölgəsi olmaz. Heç vaxt kiminsə kölgəsində yaşamayın. Gözəl yaşayın, təmiz yaşayın, az qazanın, halal qazanın. Kişi kimi yaşayın. Ürəyi qəlbi təmiz olan insanlara salam olsun. Var olun.